Qlobal iqlim dəyişikliyi su ehtiyatlarına da təsir edir. Nəzərə alsaq ki, dünyada şirin su ehtiyatları son 10 ildə kəskin şəkildə azalıb. Belə görünür ki, qızmar yayın amansız günəşindən müdafiədə köməksiz qalacağıq. Artıq ölkəmizdə də suya qənaətlə bağlı ekspertlər insanlara müraciət edir, son illər çaylarda suyun səviyyəsinin nəzərə çarpacaq qədər azaldığını bildirirlər. Bu azalma eyni templə davam edərsə, qarşıdakı aylarda bizi ciddi təhlükə gözləyir. Hamıya məlumdur ki, dünyada olduğu kimi Azərbaycanda şirin su ehtiyatlarında azalma müşahidə olunur. Yəni su ehtiyatlarımız azalır və azalan su ehtiyatlarından qənaətlə istifadə məsələsi həm suvarmada, həm də içməli su kimi qənaətlə istifadə məsələsi artıq günün tələbidir və bu qaçılmazdır. Və mən bir rəqəmi diqqətinizə çatdırmaq istəyirəm ki, aprel ayının əvvəllərində biz Bakı şəhərində saniyədə təxminən 11 kub su verirdik. Artıq bu günləri biz bu həcmi 13,5 kub metrə qaldırmışıq. Yəni havalar isləndikcə artıq suya tələbat kəskin artır. Və belə olan dövrdə hökmən sudan qənaətlə istifadə, israfın qarşılanması və bir də qanundan kənar xətlərdən istifadənin qarşısı alınmalıdır. Təəssüflər olsun ki, suyun nə qədər qiymətli olduğunu, ondan səmərəli istifadənin vacibliyini başa düşmək istəməyənlər də az deyil. Azərsu Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Cəbrayılının sözlərinə görə, Abşeron yarımadasında sudan israfçılıq hallarına ən çox bağlar massivində, Binəqədi rayonunda, Suraxanı və Xəzər rayonunda rast gəlinir. Dövlət Su Ehtiyatları Agentliyi sədrinin əmrinə əsasən sudan uçotsuz və nəzərdə tutulan istifadəyə qarşı tədbirlər gücləndirilibdir. Abşeron yarımadasında hər bir su kanal idarəsi üzrə xüsusi qruplar yaradılıbdır. Onlar ilk növbədə böyük su istehlakçıları üzrə tətbiq aparılır və burada belə deyim, çıxan neqativ halların qarşısının alınmasına tədbirlər görür və təəssüflər olsun ki, hələ də sudan qanunsuz, sayğacdan kənar, uçotsuz istifadə eləmə halları var və təkcə may ayının təxminən ilk 3 həftəsində 180 minlə kub metrdən çox sərfiyyat bərpa olunubdur və bu onu göstərir ki, yüzlərlə sudan qanunsuz istifadə halları var. Həm sahibkarlı subyektləri var, həm bildiyim fərdi mənzillər var. Bunlar sudan qanunsuz istifadə edib bizim su ehtiyatlarımızın tükənməsini belə deyim, bir problemlər yaradırlar. Ona görə hökmən lazımdır ki, sudan qənaətlə istifadə edək. Yəni kiminsə belə deyim, evi, obyekti ambara yaxındırsa, maislah kəmərə yaxındırsa, o daimi su alsın, nisbətən uzqarlarda yerləşən əhalinin su təminatında isə ciddi çətinliklər olsun, bunlardan qaçmaq lazımdır. Və yaxud da ki, yaşlılıqların suvarılmasında, bağların suvarılmasında, bostanların suvarılmasında hökmən qənaətlə rejimlərə tətbiq olunmalıdır. Bugün Abşeronda, bəli siz düzgün buyurdunuz, Abşeronda bugünləri içməli su mənbələri məhduddur. Demək olar ki, suvarma suyunda böyük əksəriyyət içməli suyla aparılır. Amma burada da bir qənaət eləməliyik. Parkların, yaşıllıqların, həyətlərin suvarılmasında hökmən qənaət rejimi tətbiq olunmalıdır ki, artıq bizim tükənən ehtiyatlarımızı qoruyaq və bundan belə paritet əsaslarla hər birimiz istifadə edək. Hər kəs xüsusilə qarşıdakı dövrlərdə sudan qənaətlə istifadə etməlidir. Çünki bizim bugün qənaətlə istifadə etmədiyimiz su digər istehlakçının susuz qalmasına səbəb olur.